Hazırda dəyərlilər izləyicilər. 2021-ci il 15 iyul tarixində keçirilən Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi 2-ci qrupun coğrafiya testinin geniş izahlarını bu gün təqdim edəcəm. Artıq imtahanın doğru cavabları da çıxıb, yəqin ki, əksəriyyətiniz elə müəllimləriniz tərəfindən öz test kitabçalarınızı yoxlamısınız. Nəticələriniz barədə artıq ümumi bir fikrə sahibsiz. Bu videonun çəkilməsində əsas məqsədim isə yoxlaya bilməyən bəzi yoldaşlar və yaxud da ki, ən əsası qarşıdan növbəti imtahanlarda iştirak edəcək 9-cı 10-cu sinif şagirdləri üçün çəkəcəm və ümid edirəm ki, sizlər üçün böyük faydası olacaq. Bu videom geniş olacaq. Bu videoda istifadə edilən suallara aid edib mövzuya dair ümumi bəzi izahlar da təqdim edəcəm. Yəqin ki, indidən bu videonu izləyənlər növbəti illərdə imtahan verdikdə artıq daha hazırlıqlı olacaqlar. Vaxt itdirmədən keçid alaq 31-ci testə. Azərbaycanda dəmiyə əkinçinin inkişafına təkan verən təbiət amilləri bizdən istəyib. Quraq ərazilərdə əkinçiliyi inkişaf etdirmək üçün əlavə suvarma işləri həyata keçirilir ki, bu tip əkinçili forması bilirsiz ki, suvarma əkinçisi adlanır. Rütubətin kifayət qədər olduğu ərazilərdə aparılan əkinçiliyin forması isə dəmiyə əkinçilikdir. Bizdən də məhz həmin əkinçili formasının inkişafına imkan verən təbiət amilləri yazmağı tələb edir. Gəlin baxaq, görək hansı olacaq. 1 Quraqlıqlı mamalik ərazilərin geniş yayılması. Bilirsiniz ki, quraq ərazilərdə artıq rütubət çatışmazlığı olduğuna görə əlavə suvarma üsulları görəcək ki, bu da suvarma kənçliyi aid edəcək. 1 gedər, aid edilməz. Müvafiq olaraq siz B və e, burda C variantlarını siləcəksiniz. Daha sonra alçaq və orta dağlıq ərazilərin geniş yayılması. Bəli, ölkəmizdə alçaq və orta dağlıq ərazilərdə lütüm bətf kifayət qədər olduğuna görə əlavə suvarma işləri tələb edilmir və burada dəmiyə ikincin inkişaf etməsi üçün əlverişli şərait yaranır. Bu da təbii amil kimi qeyd edə bilərik. 2-ni götürəcəksiniz. Məsələn, D variantında 2 yoxdur, o izdan üzərinə xəttədin. 3. Yüksək dağlıq ərazilərin mövcudluğu. Bilirsiz ki, yüksəklikləyə doğru temperatur 1 metrdən 6 dərəcə aşağı düşür və yüksək dağlıq ərazilərdə artıq temperatur aşağı göstərəcək, maliq olacaq və belə ərazilərdə təsərrüfatın inkişafına imkan yaranmayacaq. Ona görə də biz 3-ü götürmürük. Beləliklə 3 olmayan cavab A və E arasında qalmışıq. Davam edək. 4-də: Kənd təsərrüfatında yeni texnologiyaların tətbiqi. Yeni texnologiyalar Ölkənin iqtisadi inkişafı ilə əlaqədar amillərdir və bu təbiəti amillər qrupuna aid edilə bilməz. Biz dördünü -də, də götürə bilməyəcəyik. 5-də qeyd edilən amil isə mülayim isti iqlim tipinin geniş yayılması həqiqətən də belə amil təbiəti amil olaraq məs dəmir yığınca inkişafına təkan verəcək. Doğru cavab E variantı 2 və 5. Test 32. Ölkədə dəmir yolların orta sıxlığı 400 metr böl kvadrat kilometr Uzunluğu isə 32000 kilometrdir. Bu ölkədə əhalinin sayı 8 milyon nəfərdirsə, əhalinin orta sıxlığını hesablamaq bizdən tələb edir. Yoldaşlar, məsələni burada siz 2 hissə bölərək həll etməlisiniz. İşarə qurduğum yerə qədər oxuduqdan sonra çatışmayan tərəfi tapmalısınız. Belə ki, orta sıxlıq təqdim edildi və bir də uzunluq verilir. Burada ölkənin sahəsini tapmaq lazım gələcək. Əvvəlcə sıxlıq düsturunu xatırlayaq. Bilirsiniz ki, dəmir yolunun sıxlığını tapmaq üçün dəmir yolun ümumi uzunluğunu böləcəksiniz ölkənin sahəsinə. Burada verilənləri yerinə qoysaq, belə ki sıxlıq 400 metr bölünsün kvadrat kilometr verir. Hər kvadrat kilometrə sıxlıq 400 metrdir. Və müzafiq olaraq sizə uzunluq da təqdim edilib ki, bu 32 kilometrdir, 32000 kilometr. Diqqətli olaq. Sıxlıq metr verdiyinə görə Siz bu kilometri metrə çevirməlisiz. Bu da 32 milyon metr edəcək. Qeyd edək. 32 milyon metri böləcəksiz ölkənin sahəsinə. Biz isə sahəni bilmirik. Onda x kvadrat kilometr şəklində yazdırıq. Buradan siz artıq həll edəsi olsasınız, sahəni tapmaq üçün uzunluğu sıxlığa bölməlisiz. 32 milyonu 400-ə böləcəksiz. Bu da edəcək 80000 kvadrat kilometr. Beləliklə, ilk gedişdə siz ölkənin sahəsinin 80000 kvadrat kilometr olduğunu təyin etdiniz. Daha sonra isə məsələnin şərtində ölkə əhalisinin 8 milyon olduğu verilir. Və beləliklə, əhalinin sıxlığı düsturu isə siz burada əhalinin sıxlığı düsturunu bilirsiniz ki, sayı, əhalinin sayını böləcəksiniz ölkənin sahəsinə. Müvafiq olaraq ekranı təmizləyək. Siz ə, ölkə əhalisinin 8 milyon nəfər, sahənin isə 80 min kvadrat kilometr olduğunu təyin etmişiz. Beləliklə 8 milyonu bölürük 80 minə. 8 milyon bölünsün 80 min. Buradan da ixtar gedəriz, deməli 100 qalacaq. Hər kvadrat kilometrə 100 nəfər. A variantı doğru cavabdır. Keçidəlaq 33-cü testə. Qütb ulduzunun görünmə bucağının azalmasına görə verilmiş şəhərlərin düzgün sırasını müəyyən edin. Əvvəlcə qütb ulduzunu xatırlayaq. Bilirsiniz ki, qütb ulduzu daim 90 dərəcə şimal qütbinə, elə 90 dərəcə bucağına düşən ulduz idi. Və qütb ulduzu yalnız şimal yarımkürəsində görünürdü. Onun düşmə bucağı isə məntəqənin yerləşdiyi paralelin dərəcə ölçüsünə bərabərdir. Müvafiq olaraq Bakı 40 dərəcə şimalində yerləşir, deməli il boyu Bakıya qütb buzunun görünmə bucağı 40 dərəcə edəcək. Qütb buzu cənub yarımkürəsində görünmürdü. Verilən məntəqələrdən burada azalma ardıcıllığı deyirsə, bilməlisiniz ki, qütbə daha yaxın olan məntəqə daha böy bucağına düşəcək. Ekvator doğru isə düşmə bucaq azalacaq. Beləliklə siz verilən şəhərləri şimal qütbündən ekvatora doğru müvafiq düzməlisiz. Bu ardıcıllığa əsasən şimal qütbünə daha yaxın olan Yakut 3, daha sonra Kazan, növbəti e, Ankara və sonuncu Aşqabad. Bu ardıcıllıq isə A variantındadır. Test 34 Düzgün ardıcıllığın verildiyi sıraları müəyyən etmək bizdən tələb edilir. Burada dağlar, geoloji yaş və geosinklinalın inşat mərhələsi təqdim edilib. Əvvəlcə geoloji yaşına görə xatırlayaq. Bilirsiniz ki, dağlar qədim və cavan olaraq iki qrupa bölünürdü. Belə ki, beş dağ anale gəlmə mərhələsinə aid edilən dağların ilk 4 mərhələsində formalaşanlar qədim, sonuncu Alp kənarı zəlidə formalaşan dağlar isə cavan hesab edilirdi. Bununla əlaqə geosiknalı xatırlayaq. Nə idi geosiknal? Yerin aktiv, mütəhərrik, fəal əraziləri geosiknalar adlanırdı. İki geosiknal qruplarımız var idi: Alpin Alay və Sakit Okeanın Odlu Həlləqəsi. Geosiknalın 4 inşah mərhələsi var idi. 1-ci mərhələdə müəyyən bir hissə mm ərz qalardı. 2-ci mərhələdə isə Ənmələrlə bərabər bəzi ərazilərdə qalxmalar da müşahidə edilirdi. 3-cü mərhələdə isə ənmə və qalxma prosesi dağ əmələgəlmə prosesinə əvəz olunurdu. Məsələn, bu mərhələ cəvan dağlara aid edilirdi. 4-cü mərhələ isə endogen qüvvələr artıq fəaliyyətini dayandırır, xarici ekzogen qüvvələr fəaliyyətə keçərək platforma mərhələsi formalaşırdı. Məsələn, qədim dağlar və platformalar geosiknal inkişafının 10-cu 4-cü mərhələsinə aid edilirdi. Verilənlərə əsasən bizdən düzgün olanları isteyir. Bir dairə aldım. Baxaq. 1. Kopet Dağ bilirsiniz ki, A pəmala geosiknal qurşağında yerləşən cəvan dağdır və cəvan dağlar geosiknalın 3-cü mərhələsidir. Bir doğrudur. 2. Appalach bilirsiniz ki, Paleyoça erasının Caledon və Hercyn qırşında formalaşan qədim dağdır. Qədim dağlar geosiknalın 1-ci yox, 4-cü mərhələsindədir. O izləndə 2 səhvdir. 3. Ant Dağlar deməli cavan dağlardır, kanozo ərsində formalaşan cavan dağdır. Göstüknalın cavan dağlar 3-cü mərhələsində olur. Burada isə 4-üncü yazılıb, səhvdir. 4. Qafqaz dağları. Altın məla göstüknal qışında yerləşən cavan dağlardır və cavan dağlar göstüknalın 3-cü mərhələsidir. Doğrudur. 1 4. 5. Ural dağlar bilirsiniz ki, Hercin qırışofunda formalaşan qədim dağlardır qadın da Gölsənqnal ikinci yox, 4-cü mərhələsində formalaşırdımişdik. Davam edirik. Deməli, 5-də səhvdir. 6-da Atlas dağları, bilirsiniz ki, APM-la Gölsənqnal qoşan ən qərbdə yerləşən qırıışıq dağlardır. Afrikan yeganə cavan dağlarıdır. Deməli, deyəcəksiniz ki, Atlas dağları Gölsənqnalın cavan dağ olduğuna görə 3-cü mərhələsi. Bu da doğrudur. 1 4 6 doğru cavab yə variantı. Keçid əlaqə növbəti testdə. 35. Zod qızıl yatağının coğrafi mövqeyinin dəqiq müəyyən edilməsi üçün hansı izibat ərazinin xəritəsi istifadə edilir? Yoldaşlar, hər il məsc ölkəmizin mineral ehtiyatlarına dair bir sual müəyyən bir test təfsirinin tərkibində təqdim edilir. Bu sual daha sadə qrupə aidd edilir. Belə ki, zot bilirsiz ki, kəlbəcər arasındakı qızıl yatağıdır. Doğru cavab E variantı. Test 36. Ümumi torpaq fondunda becərilən torpaqların otlaqlardan üstün olduğu ölkələr qrupunu bizdən istəyir. Bejərlən torpaq dediyimizdə müxtəlif bitkilərin əkilməsi üçün istifadə olunan torpaqlar nəzərdə tutulur. Adətən belə torpaqlar təbii ki düzən əraziyə malik, alverəşdirütbətli, iqlimi ilə seçilən ərazilər üçün səciyəvidir. Verilənlər daxilində məhz qeyd edilən komponentləri ödəyən Fransa, Hindistan və bir də Ukrayna olacaq. 236 testin doğru cavabıdır. Ərazinin böyük bir hissəsi yüksək dağlardan, ən zamanda yarımçıq quru çöllərdən ibarət edilən ərazilərdə isə kənd təsərrüfatı təyinatlı torpaqlar, əsasən otlaqlar kimi istifadə edilməkdədir. Buna əsasən Əfqanistan, Türkmenistan, Monqolustan bu qrupa aid ediləcək. Davam edək, növbəti test sualına baxaq. Test 37. Uyğunluğu müəyyənin. 3 dənə kanal təqdim edilib: Yuxarı Qarabağ, Başmığan və Yuxarı Şirvan və beş xüsusiyyəti uyğunlaşdırmaq tələb edilir. Bunlar üçün rəqəmliyək 1 2 3. A-da qeyd edilənləri oxuyuram. Qidalanma mənbəyi Aras çayıdır. Bu ifadə baş mğana aid ediləcək. Siz xəritədən də görürsüz ki, 2-yə A uyğun gələcək. Qeyd edilən Yuxarı Qarabağ və Yuxarı Şirvan isə Mingəçevir suan bərindən başlanızı götürür, yəni qidalanma mənbəyi Kür çayı hesab edilir. 2-də Bəhramtəpə su qovşağına tökülür. Bu ifadə isə Yuxarı Qarabağa aiddir. Yuxarı Qarabağ e, Mingəçevirdən mənbəyni götürür və Bəhramtəpə e, su qovşağına töküləcək. 3-də C də oxuyaq daha düzü. Ağdaş, Ucar, Kürdəmir rayonlarında su varmada istifadə olunacaq. Söhbət Yuxarı Şirvandan gedir ki, bu arasında Şirvan düzənoyğun gəlir. 3-ə C Ağcəmədi və Bələqan rayonlarında əkinçinin inkişafında böyük əhəmiyyət daşıyır Yuxarı Qarabağ. 1-ə B və D uyğun gəldi. Yni oxyaq. Kürün və arazın sağ tərəfində sağ yerləşən düzlərin suvarılmasında istifadə olunur. Kür və arazın sağında yerləşən düz Moğan düzüdür. Moğan düzünün suvarılmasında da məhz Moğan Baş Moğan kanalından istifadə ediləcək. 2-yə həmçinin E də uyğun gəldi. Müvafiq olaraq 1-ə B, 2-yə A-yı, 3-ə isə C. Belə bir variant D variantındadır. 38. Qara metallurgiyaya aid olanları bizdən istəyir. Qara metallurgiyanın istehsalat prosesi ardıcıllığı belə idi. Əvvəlcə filiz hasil edilməsi idi. Biz burada biri götürək. Hasil edilmiş filizin saflaşdırılması. Saflaşdırılan zaman qatışıqlardan təmizlənmiş isə konsentrat edir. Növbəti mərhələdə deməli konsentratın əldə edilməsidir. Daha sonra isə çuqun istehsal edilirdi. Çuqundan isə polad alınırdı. Poladdan isə qara metalurgiyanın son məhsulu olan e, deyəcəksiniz ki, e, boru, profat, armatur, dəmir reislər və digər məhsullar əldə ediləcək. Beləliklə e, müvafiq olaraq 1, 4 və 5 olacaq. Test 39. Euler ven diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Qarabağ dağları fiziki coğrafi rəyini, Talış fiziki coğrafi rəyini təqdim edilmişdir. Meşələrlə, rekreasiya ehtiyatları və mineral sularla zəngindir. Yadda saxlamaq lazımdır ki, həm böyük Qafqaz, həm kiçik Qafqaz, həm də Talış dağlarının dağlıq hissələri meşə ehtiyatları ilə zəngindir. Bu ərazilər eyni zamanda rekreasiya ehtiyatlarına və həmçinin qeyd edilən hər iki fiziki coğrafi rayon arasında mineral sularla zəngindir. Müvafiq olaraq Qaraqay dağları fiziki coğrafi rayonunun arasında Şuşa inzibatıranı yerləşir ki, həmin rayon arasında da Tuşsu, Şırlan, eyni zamanda Talış arasında da müxtəlif mineral sular var. Bunlara Qotur su, Ərkivan, Meşəsu, Donuztan və digərlərini qeyd etmək mümkündür. Deməli A kəsişməyə qeyd edə bilərik daha sonra orta dağlıq zonada dağçı landşaftı inkişaf etmişdir. Yadda saxlamaq lazımdır ki, orta dağlıq 1000-2000 metr aralığı təşkil edir ki, adətən ölkəmizdə 600-1800 metrə qədər olan ərazilərdə normalda meşə landşaftı formalaşsa da Talışda biz bilirik ki, landshaft inversiyası baş vermişdir. Buna səbəbi isə İran yaylası üzərindən gələn isti tropik hava kütləsi dağ meşə landshaftından yuxarıda normalda subalp altənənlik formalaşması yerinə burada nə formalaşır? Dağ çölləri, quru dağ ksorefit bitkiləri formalaşırdı. B-dəki ifadə Talış fiziki coğrafi rayonu üçün səciyyəvi haldır. C-də Ərazisində yaylıq keçən, mülayim isti iqlim tipi formalaşmışdır. Bilməlisiniz ki, bu iqlim adətən Lənkəranovallığı və Talışın qərb hissəsində, dağlıq hissəsində, böyük ə, kiçik Qafqazda isə Cənub-Şərq Qurtayazında, yəni Qarabağdalı fiziki coğrafi rayonun Üzgar Cənub-Şərq Qurtayazında yerləşir. 3-cüyə həmçinin D dövrün gəlir. Burada artıq doğru cavabın D variantı olduğunu təyin edəcəksiniz. Davam edək. D-də qeyd edilib ki, orta dağlıq zonanın əsas landşaft tipi dağ meşələridir. Bu, təbii ki, ə, Qarabağ dağları fiziki coğrafiyanı üçün səciyəvidir. E-də qeyd edilib ki, ərazində Paleogen dövrünə aid süxurlar üstünlük təşkil edir ki, ölkəmizdə bilirsiniz ki, ə, Talış dağları ə, Ordubad ərazisi əsasən Kainozoin Paleogen dövrünə aid süxurlarla təşkil edilmişdir. Deməli, E-də gedib Talışa 2B. F-də qeyd olunub ki, ərazinin çox hissəsində qış ayları nisbətən quraq keçir. Bu ifadə isə qışı quraq keçən, mülayim isti və qışı quraq keçən soyuqqlümin səciyyəli olduğu Qarabağ dağları fiziki coğrafiya fənnin üçün səciyyəvidir. Deməli, müvafiq olaraq 1-ciyə D, F, 2-ciyə B, 3-cü isə AC uyğun gələcək. C variantı doğru cavabdır. Keçid əlaqə növbəti testdə. Test 40. Səyyah A nöqtəsindən 0 azimutla 6660 kilometr, sonra isə 270 azimutla 5104 kilometr getdi. Səyyahın çatdığı nöqtənin coğrafi koordinatını və həmin nöqtə ilə A nöqtəsi arasındakı saat fərqini tapın. 0 azimut bilirsiniz ki, üfüqün şimal istiqamətini əks etdirir. Burada şimala doğru meridian boyunca 6660 kilometr məsafə qət edib. Merdian boyunca bilirsiz ki, 1 dərəcənin qiyməti 111.1. Məsələlərdə adətən 111 kilometrlə hesablanır. Burada biz hesablayaq görək ki, biz neçə dərəcə şimala hərəkət etmişik. 6660 kilometri siz 111-ə böləcəksiniz. Tapdığınız rəqəm 60 dərəcə olacaq. Beləliklə biz 20 dərəcə cənub enliyi ilə 60 dərəcə şimala hərəkət edəcəyik. 60 dərəcə şimala hərəkət etdiyimizdə 20 dərəcəsini qət etdiyimiz ekvatoru boy yerdə qaldı 40 dərəcə. 40 dərəcəni isə biz 40 şimal enliyinə çatacağıq. Beləliklə bizim çatdığımız məntəqə 40 şimal enliyi olacaq. Daha sonra isə biz 270 azimutla 5120 km getdik. 270 azimut üçü gün qərb istiqamətini göstərir. Yəni qərbə doğru gedirik. Beləliklə, qərb istiqamətində biz hərəkət edən zaman 40-cı paralel boyunca getmiş oluruq. 40-cı paralleldə 1 dərəcənin qiyməti 85.4 kilometrdir. Bunu əzbərlə bilin və adətən məsələlərdə də məs Bakının yerləşi 40-cı paralleldən istifadə edilir. Burada biz qət etdiyimiz yolun neçə dərəcə olduğunu təyin etmək üçün 5124 kilometri 85.4-ə böləcəyik. 5124 bölünsün 85.4 kilometr. Bu deyəcək yenə 60 dərəcə. Yəni biz 30 şərq uzunluğundan qərbə doğru 60 dərəcə getdik və çatacağımız nöqtə 30 dərəcə qərb uzunluğu olacaq. Yəni biz B məntəqəsinə çatdıq. Beləliklə də B məntəqəsinin coğrafi koordinatları 40 şimal 30 dərəcə qərb uzunluğudur. Daha sonra bizdən həmçinin B ilə A arasındakı saat fərqini tapmağı tələb edir. Burada biri 30 şərq, biri 30 qərb olduğuna görə, aradakı fərq 60 dərəcə edəcək. Siz bilirsiniz ki, Yer kürəsi öz oxu ətrafında 1 saatda 15 dərəcə dönür. 60-ı siz 15-ə böləcəksiz. Budu edəcək. 60 bölünsün 15 4 saat edəcək. Doğru cavab B nöqtəsinin koordinatları 40 şimal, 30 dərəcə qərb uzunluğu və aradakı vaxt fərqi 4 saat. E variantı doğrudur. Test 41. Düzənlik ərazilərdə pambıqçılığın geniş inkişaf etdirilməsinin nəticəsində baş verən hadisələrin düzgün ardıcıllığını istəyir. Pambıq bilirsiz ki, isti tropik bitkisidir. Böyümə dövründə çoxlu su və istilik tələb edirdi. Yetişmə dövründə isə yalnız istilik tələb edirdi. Və beləliklə də pambıqçılığın becərilməsində suvarma geniş tətbiq edilməkdədir. Baxaq görək hansı məntiqi ardıcıllıq doğru olacaq. Belə ki, əvvəlcə suvarma şəbəkəsinin salınması, yəni iriqasiya prosesindən danışırıq, deməli 3-lə başladıq. Suvarma işləri təbii ki, yeraltı su səviyyəsinin qalxmasına səbəb olacaq. Yeraltı qurun su səviyyəsi qalxacaq. Bu isə öz növbəsində daha sonra çatək qalxan qurum sularda buxarlanma nəticəsində tərkibindəki minerallar qalır və o da torpaqların şoranlaşmasına səbəb olur. Deməli 3 4 2 növbətində isə biz artıq bu şoranlaşmanın qarşısını almaq üçün kollektor drenaj şəbəkəsini yaradacağıq. Ardıcıllıq 3 4 2 1 olacaq. Belə bir cavab isə B-də təqdim edilmişdir. Keçid Allah növbətli test tapşırığına. Test 42. Xəritə sxemdə işlərlə göstərilən regionlara xas olan ümumi xüsusiyyətləri bizdən istəyir. Burada birinci təqdim edilən region bilirsiz ki, Qərbi Avropa, ikinci isə Hindistandır. Gəlin baxaq. Urbanizasiya səviyyəsi çox yüksəkdir. Bu ifadə inkişaf etmiş ölkələr üçün səciəvidir. Yəni Qərbi Avropada ödədi, Hindistanda ödəmədi. İnkişaf etməkdə olan ölkələrdə urbanzasiya səviyyəsi Latın Amerikası və neft çıxardan bəzi Ərəb ölkələri, Kuveyt, Qətər kimi Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələr üçün səciyyəli idi. Bir səhvdir, ümumi ola bilməz. Daha sonra 2. Əhalinin təbii artımı birinci tipi xarakterikdir. Ümumiyyətlə təbii artım Ə bilirsiz ki, əhalinin təbii təzələnməsi dağlanır ki, 2 tipi var idi. 1-ci tip müasir tiptir, inkişaf etmiş ölkələr üçün səcəbdir ki, təbii artımın aşağı olması səcəb idi. Bu Qərbi Avropa üçün səcəb idi, ancaq Hindistan üçün səcəb ola bilməz. Hindistanda isə əhalinin təbii təzələnməsinin 2-ci tipi xarakterik idi ki, burada isə təbii artım göstəricisi yüksək idi. 2 də ümumi deyil. 3 həyat səviyyəsi yüksəkdir. Həyat səviyyəsinin yüksək olduğu regionlar yenə inkişaf etmiş ölkələr üçün səciyyədir ki, Şimali Amerikada, ABŞ-Kanada, Qərbi Avropa ölkələri, eyni zamanda Yaponiya kimi, Avstraliya, Yeni Zelandiya kimi inkişaf etmiş ölkələri bu qrupa aid edə bilərik ki, Hindistanda isə bu göstərici aşağıdır. Yenə 3 ümumi olmadı. 1 2 3 olmayacaq və doğru cavab yerdə qalan 4 5 6 olacaq. Davam edək. 4-də əhali daha sıx olan regionlardır. Doğrudur. Əhalisi əsasən Hind-Avropa dil ailəsinə aiddir. Bu da doğrudur. Qədim məskunlaşma regionlarıdır. Bu da doğrudur. Növbəti testə baxaq. Test 43. Naxtoğ məqtares respublikasının sosial iqtisadi inkişafına müsbət təsir edən amilləri bizdən istəyir. 1. Günəş radiasiya miqdarının yüksək olması. Bəli, doğrudur. Radiya semetr nə qədər çox olarsa, təsərrüfatın inkişafı üçün əlverişli şərait yaramış olar. 2. Kəskin kontentital liglimin olması. Kəskin kontentital müsbət yox, mənfi təsir göstərəcək ki, biz bunu götürməyəcək. 3. Hər tərəfdən xarici dövlətlərlə həmsərəd olması bu amildə mənfi hesab ediləcək, çünki ölkə özünün digər əsas quru hissəsi ilə birbaşa əlaqə saxlaya bilməyəcək. Növbəti ifadələrə baxaq. biz birini qeyd etmişdik. 4. Mineral xammal ehtiyatının bolluğu. Bəli, mineral xammalların nə qədər bol olması o qədər yaxşı bir hal kimi hesab ediləcək. Burda müxtəlif təsərrüfat sahələrinin inkişaf etməsinə şərait yaradacaq. 5 də əmək ehtiyatının kifayət qədər olması. Bəli, işçi qüvvəsinin çox olması burda yenə də müsbət amil kimi qeyd edə bilərik ki, təsərrüfatı işçi ehtiyatı ilə təmin etmək mümkün olacaq. Sonra 6-da ES-lər üçün zəngin təbii ehtiyatların mövcud olması. Bilirsiniz ki, ES-lər yanacaqla fəaliyyət göstərir və ölkəmizdə yanacaq resursları Naxçıvanda yoxdur. 1 4 5 B test tapşırığının cavabı idi. B variantı. Keçid alağ 44-ə. Uyğunluq pozulmuşdur. Yəni bizdən xətaları istəyir. Baxaq sizinki coğrafi rayon, düzənlik, landşaft tipləri, qoruq yasaqlıq və milli parklar müvafiq olaraq qeyd edilib. Bir də Qanıqəçay bilirsiz ki, Kürdağarası vilayətinin tərkibində yerləşən fiziki coğrafi rayondur və ərazisində Qanıqəçay vadisi kimi bir düzənlik yerləşir, doğrudur. Landşaft tipi düzənlik meşə landşaftıdır. Bu da doğrudur, bilirsiz ki, bu landşaft həmçinin interregional landşaft adlanır. Ərazində isə Türyancay qoyuruğu yerləşmirdi. Türyancə bilirsiniz ki, Adana-Hüceyrancölün ərazində yerləşir ki, bir də xəta var. Ona görə biz bunu götürürük. 2. Qüdrüş Şirvan fiziki coğrafi rayonu Kör Dağarası vilayətinin tərkibində yerləşən fiziki coğrafi rayondur. Onun ərazisində isə siz Şirvan düzü doğru qeyd etsə də, Cənub-Şərqi Şirvan mərkəzi aranın tərkibində idi. Ona görə biz bunu götürə bilmərik. Və buna görə də burada landşaft tipləri və Pirqulu, Şirvan burada qeyd edilib. Bunlar doğru olmayacaq. Yəni burada qeyd edilən Pirqulu ifadəsi də səhvdir, çünki Pirqulu Şamaxı fiziko-coğrafi ərazinə düşür. Və Şirvan Milli Parkı da mərkəzi Aranın tərkibində yerləşir ki, Biz burda ikinin də səhv olduğunu qeyd edə bilərik. 1 2 səhvdirsə C variantı doğru cavab olacaq. 3 və 4-də qeyd edilən ifadələr isə doğrudur. Keçid alağ növbəti testə. Test 45. Dəniz səviyyəsində 1000 metr yüksəklikdə ən istida idi havanın temperaturu 24 dərəcə Selsidir. Qar xəttinin hansı hündürlükdə yerləşdiyini hesablayanda bu yüksəliyin hansı indiklər üçün Səcə yəvi olduğunu müəyyən edin. Burada bir dağ təsvir edək və bu dağda yazılıb ki, 1000 metr hündürlükdə 1000 metr hündürlükdə temperatur 24 dərəcə Celsidir. Bizdən isə qar xəttinin neçə metr hündürlükdə olduğunu istəyir. Bilirsiniz ki, qar xətti ən isti aylarda belə 0 dərəcə Celsiya temperaturu malik olan hündürlük e, səviyyəsidir. Deməli, M4 dərəcə Celsiusun 0 olması üçün temperaturun 24 dərəcə azalması lazımdır. Bilirsiniz ki, hündürliyə doğru hər 1000 metrdə 6 dərəcə Celsi dəyişir. Məs 24 dərəcə Celsi dəyişməsi üçün biz neçə metr hərəkət etməliyik? X = 4000 metr. Deməli biz olduğumuz məntəqədən hələ 4000 metr daha yuxarı qalxmalıyıq ki, qar xətinə çataq. Minin zərinə 4000 min gələndə qar xəttinin hündürlüyü 5000 metr edəcək. Biz qar xəttinin 5000 olduğunu təyin etdik. Variantlar içərisində A və B arasında qaldıq. Daha sonra biz bilməliyik ki, qar xətti e, enliklərə görə dəyişən bir amildir. Çünki ekvatordan qütblərə doğru temperatur dəyişirdi. Və burada da doğru cavab 5000 hündürlükdən qar xətti keçən enlik kimi ekvatoriyalı götürürük. Subtropikdə isə bu göstərici 3900-4300 metr arasında dəyişirdi. Bu deyəcəm, rəqəmləri isə öz üstün qeyd götürürəm. Ekvatoriyal ərazilərdə qar xətti 5000-dən, maksimum qar xətti tropiklərdən keçir bu göstərici 6000 metr. Subtropikdə 3900-4300, mülayimdə 2500-3500 aralığında. Qütblərdə isə bu göstərici dəniz səviyyəsinə qədər enə bilər davam edirik. Qar xətti bu arada həmçinin dağ yamaclarının ekspozisiyasına görə də dəyişir. Yadda saxlayın ki, dağın ekvatora baxan yamacı daha isti olduğuna görə qar xətti həmin yamacda daha yündürdən keçəcək. Test 46. İqlim diaqramının hansı ölkələrin ərazisinə uyğun gəldiyini müəyyən etmək tələb edilir. Verilən iqlim diaqramında temperaturun illik gedişatı Ə, burada gördüyünüz kimi 25-30 dərəcə aralığında tərəddüd edir. Daha sonra yağıntıların isə fəsillərə görə dəyişdiyini görürük. Yağıntılar əsasən iyul, avqust aylarında daha çox düşür. Bu təbii ki, subekvatoriyal dır. Subekvatoriyalın və şimal yarımkürəsi üçün olan iqlim diaqramıdır. Müvafiq olaraq biz şimal yarımkürəsinə yerləşən subekvatoriyal iqlim e, seçməliyik. Burada verilən ölkələrdən şimal yarımkürəsinə yerləşənlər Hindistan, daha sonra Cənub-Şərqi Asiyada yerləşən Myanmar, ən zamanda Cənubi Amerika şimalında yerləşən Venesuela e, və bir də Tayland müvafiq gələcək. Afrikanın şimalında yerləşən Marakeş və Tunis isə deyəcəksiniz ki, e, subtropikin ara dəniz iqlimi və layihətinə uyğun gəlir, müəyyən bir hissəsi və bu iqlim diaqramı onlar üçün səciyəvi deyil. Siz doğru cavabı təyin etmək üçün 4 və 6-nı seçəcəksiz. Beləliklə, doğru cavab 1 2 5 D variantı edəcək. Test 47. AB xətti üzrə müşahidə olunmayan iqlim tipini müəyyən etmək bizdən tələb edilir. Burada A nöqtəsinin yerləşdiyi məntəqədən etibaran B-yə doğru müvafiq olaraq iqlim xəritəsində sizə bəllidir ki, birinci qışı mülayim keçən, yay isti quru keçən yarımsərhə quruçöl iqlimidir. Burada E variantı buna görə sildik. Daha sonra isə qışı quraq keçən, mülayim isti iqlim gələcək. Buna əsasən də A variantı getdi. Növbəti isə yağıntıları bərabər paylayan mülayim iqlimdir ki, bu da getdi B variantı. Növbəti bütün fəsillərdə bol yağıntılı soyuq iqlimdir ki, C varianta getdi. Daha sonra B nöqtəsinin olduğu ərazi isə dağ tundra iqliminə müvafiq gəlir. Qeyd edilən D-dəki yayı qura keçən soyuq iqlim isə bilməlisiniz ki, bu iqlim yalnız və yalnız Naxçıvanın deyəcəksiniz ki, orta dağlıq əraziləri üçün səcəcəd. Alçaq və orta dağlıq ərazilər üçün müəyyən səsilsin səcəvidir. Ona görə də doğru cavab D variantıdır. Yaylıq quraq keçən soyuq iqlim 47-də doğru cavabdır. Keçid alağ növbəti test tapşırığına. 48. Xəritə sxemdəki rəqəmləri əsasən düzgün ardıcıllığı müəyyən edən Burada ölkəmizin ə, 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 ərazisindəki relif vahidlərini qeyd etmək tələb edilir. 1 rəqəmi nə Qobustan alçaq dağlığı, 2 rəqəmi Göyçə gölün şərq hissəsini ərləşən Şərqi Göyçə silsləsi, 3 rəqəmi Zəngəlsürün zirvəsi olan Qabıcık zirvəsi, 4 rəqəmi isə Talış dağlarının tərkibində yerləşən silsələlərdən biri. Boravar silsləsi uyğun gələcək. Beləliklə B variantı doğru cavabdır. Test 49. Fiziki xəritədə 39 və 41 şimal enlikləri arasındakı məsafə 44.4 sm-dir. Bu xət, xəritənin xətti miqyasını müəyyən etmək bizdən tələb edilir. Əvvəlcə qeyd edilmiş enliklər arasındakı fərqi təyin edək. Bu 2 dərəcəyə bərabərdir. Merdian boyunca bilirsiniz ki, 1 dərəcə 111 km 2 dərəcə isə 2-ni 111-ə vuracaqsınız. Bu da eləyəcək 222 kilometr. 222 kilometr biz həqiqi məsafə olduğunu təyin etdik. Xəritədə isə bu məsafə 44.4 santimetrdir. Burada miqyasın kəmiyyəti düsturundan istifadə edərək biz həqiqi məsafəni 222 kilometri böləcəyik xəritədəki məsafəyə, 44.4 santimetrə. Bu da eləcək 1 santimetrə 5 kilometr. Müvafiq olaraq 1 santimetrə 5 kilometr isə onun qrafik təsviri gördünüz kimi E variantında olduğu kimi olacaq. AD isə burada metr olduğuna görə səhvdir. Doğru cavab E variantı. Test 50. Xəritə sxemdə verilən izibatı rayonların ərazində məhsullaşmış asayiş xalqlar Şəki və Zaqatala xora fəran qedidilib, ərazisi təbii ki, Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala, Balakən kimi zəbatay rayon və Şəki şəhərindən təşkil edilmişdir. Bu ərazidə azsaylı xalqlar, ləzgilər, avarlar, saxırlar, ünqoylar o dinlərdir, müvafiq olaraq 1 3 və 6-dır. Belə bir doğru cavab C-dədir. Digər qeyd edilən yahudlular, dağ yahudələri Quba-Xaçmazda, Kürtlər daha çox e, kiçik Qafqaz ərazisində, bu ərazilərə uyğun gəlir. Ən azı zamanda Xnalıqlar da 5 rəqəmlə deyəcəksiniz ki, Qubada, yəni Quba-Xaçmazda coğrafi franşiz üçün deyə bilərik. Keçid alağ növbəti testə. Test 51. Qərb hissələri seismik cəhətdən daha fəal olan ölkələr. Russiya. Onun qərbi hissəsi Avropa hissəsinə uyğun gəlir və ərazi isə platformadır. Şərqi Avropa düzənləyir. Daha sonra Qazaxstanın da qərbi hissəsi platformadır. Növbəti Meksika doğrudur. Meksikanın qərbi hissəsi Sakit Okean odlu hələqəsinin bir parçasına uyğun gəlir, toquşma zonasındır. 3. Misir qərbi hissəsi platforma. Boliviya Qərb hissəsi yenə sakit olan odlu hərəkəsinə uyğun gəlir. 3, 5 Kanada da həmçinin o da sakit olan odlu hərəkəsinə uyğun gələrək Qərb hissəsi daha aktiv, fəal seismik ərazidir. Beləliklə 3, 5, 6 doğru cavab C variantı. Növbəti test tapşırığına baxaq. Test 52. Orta Sibir yaylası, Turan ovalığı, Çikot yarımadası üçün ümumi əlamətləri bizdən istəyir. A-nı oxuyaq. Əhalinin sıxlığı azdır. Doğrudur, çünki ərazilər ekstremal ərazilər qrupuna aid edilir. Əlverişsiz ərazilərdə mənim istənmə imkanları məhduddur. Həmçinin, MAC sənayinin əksər sahələri inkişaf etmir. Bu ifadə yanlışdır. Burada təsərrüfatı hər tərəfli inkişaf etdirmək məhduddur. O, o izlən də A səhvdir. B-ni oxuyaq. Rekreasiya imkanları məhduddur. Doğrudur. Turizm imkanları bu ərazilərdə məhduddur. Tüz-tüz sənaye zəif inkişaf etmir. Bəli, Tüsüz -tüs sənayi xatırlırsınızsa 9-cü sinif 199-cu səhifədə təqdim edilmişdir. Burada da siz ekrana gətirdiyim şəkildən də turizm və səhət baxımından ölkənin cəlbedicilik səviyyəsi öz əksini tapmışdır. Mərkəzi Asiyada Turan ovalığı ərazisində ə, səhra, yarım səhra ilə əlaqədar həmin bu tüsüz -tüs sənayi inkişafı zəifdir. Bəli, doğrudur. B-də qeyd edilən ifadə doğru olacaq. Həncinin ortası bir yaylası, çüködalğamadası, bu ərazilərdə donuşduq ərazilərdə, soyuq ərazilərdən burda da sürsüz sənaye və ya təyirəkrəs imkanları məhduddur. B variantı doğrudur. C-dəki ifadəyə baxaq. Avrasiya materikində yerləşir, zəngin biologiyə ehtiyatlara malikdir. Avrasiya materikində yerləşməsi doğrudur, amma zəngin biologiya, yəni bitki və nə təbiətinə malik değillər. Turanovalığı məsələn səhərə yarım səhərədə bilirsiz ki, səhərə yarım səhərədə biokitlə zəif olur. Eyni zamanda orta səviyyəli çiy qat yarmadəsi də donmuş qələzə, soyuq ərazilərdə burada da bitkin inkişafı üçün temperaturun çatışmazlığı ilə əlaqədar olaraq yenə zəif inkişaf təcəvvür olacaq. Sonra antropogen təsir deyə də qeyd edirik ki, antropogen təsir insanların təsiri güclüdür. Bu ifadə yanlışdır, çünki insanların zəif məhsilli ərazilərdə onların təsiri də zəif olacaq. Torpaqların rekultivasiyasına böyük e, ehtiyac böyükdür. Rekultivasiya e, bərpa etməkdir. Adətən belə ərazidə təbiət ehtiyatlarının mənbəsənildiyi ərazilərdə torpaqların tamamilə sıradan çıxdığı e, zaman həyata keçirilir. E, müəyyən dərəcə rekultivasiya ehtiyacı var. Burada xüsusilə də biz D variantında antropogen təsir güclüdür ifadəsinə görə sildik. E-də nə qeyd edilib? Platforma üzərində yerləşir. Zəngin filiz ehtiyatlarına malikdir. Bəli, platforma üzərində yerləşirlər hər birisi, amma siz burada zəngin filiz ehtiyatına malikdir, doğru olmayacaq. Çünki e, Turan ovalıqdır. Ovalıq ərazilər çökmə səxurlarla daha qalın örtül olur və bu ərazilərdə adətən yanar faydalı və qeyri-filizlərlə zəngin olur. F e, yəni burada filiz ehtiyatına görə E variantı səhv oldu keçidaloq növbəti testə. Test 53. Kəsmə hündürlüyü, kəsmə yüksəklikləri 50 metr olduğu sxemdə B məntəqəsində atmosfer təzyiqi 720 mm-dir. A məntəqəsində atmosfer təzyiqini hesablamaq bizdən tələb edilir. Əvvəlcə verilən iki məntəqa arasındakı hündürlük fərqini tapaq. Burada boşluqlara baxırsınız. Kəsmə yüksəliyinin sayına baxırıq. 1 2 3 4 kəsmə üstəli demişdik ki, aradakı boşluqlar idi. AB arasında 4 kəsmə üstəli var. Bir kəsmə üstəli 50 m-dir. 4 kəsmə üstəli isə 4 vurulsun 50, burada eləyəcək 200 m. AB arasında 200 m fərq olduğunu təyin etdik. Daha sonra atmosfer təzyiqini bilirsiniz ki, hər 10 m-də 1 mm cıvəsdənə azaldığını, dəyişdiyini bilərdiniz. Yəni yüksəliyə doğru azalırdı. Bəs 200 m bizə nə qədər təzyiq fərqini verəcək? X millimetr civəstuna. Buradan da x-i hesablasaz, 20 millimetr civəstunu olacaq. Deməli, A B arasında 20 millimetr civəstunu fərqi var. Biz isə bilirik ki, məs B-də təzyiq 720-dir. A isə ətəkdədir. Ətəyə doğru düşdükdə isə təzyiq artacaq. 720-nin üzərinə siz 20 gələcəksiz. O da deyəcək 740. Doğru cavab 740 olacaq. Test 54. Botnik körfəzini Oman körfəzindən fərqləndirən xüsusiyyətlər. Burada siz Botnik körfəzinin Baltik dənizində yerləşdiyini bilməlisiniz. Baltik dənizində yerləşən əsas körfəzlər Botnik, Finn və Riga körfəzidir. Oman Körfəzi isə bilmədiniz ki, yəni baxın, bu ərazidə yerləşir. İran Körfəzindən sonra Hörmüz boğazı, ondan sonra isə Oman dövlətinin sahilində yerləşən körfəzlə eyni adlı Oman Körfəzidir. Bizə deyir ki, botnika aid olub da Omana aid olmayanları seçin. Bir də sahillərində eyol məşəli relief formaları geniş yayılıb. Eyol küləyin fəaliyyətidir ki, bu da adətən səhralar üçün səciyyə olan Baırxanlar duyunlar, qum tərə təpələri aid edə bilər. Bu tam əksinədir. Onun körfəzli sahili üçün səciyəvə olardı, botn üçün səciyəvidir. Bizdə isə tərsindədir. 1 səhvdir. 2 Sahillərində musson iqlimin formalaşır. Musson iqlimin bilməlisiniz ki, şərqi, cənub-şərqi və cənub-asiya təqribən pışdıxladığım ərazi üçün səciyəvidir. Qeyd edilən heç bir körfəzin xüsusiyyəti hesab edilməyəcək. 2 də səhvdir. Davam edirəm. 3. Sularında duzluğu miqdarı çox aşağıdır. E, dəniz e, hövzəsində bilməlisiniz ki, ən aşağı duzluluq e, Baltik dənizindədir. Botnik körfəzi də Baltik dənizinin körfəzi olduğuna görə bu ifadə həqiqətən də Botnik körfəzinə aid edilib də Oman körfəzinə aid deyil. Deməli biz burada 3 daha sonra sahilləri qarışıq və enliyər fərqli meşələrlə örtülmüşdür. Bu ifadə doğrudur. Bilirsiniz ki, Enerpağlı tayqa meşələri məhz həmin bu mülaiminliklərinə uyğun gələcək. Deməli, 3 4 doğrudur. 5-də isə materik daxili dənizin tərkib hissəsidir. Bu da doğrudur. Bilməlisiniz ki, bayaqlar qeyd etdiyim kimi Baltik dənizidir. Baltik dənizinin tərkib hissələrində biridir və Botnik körfəzi ona görə 3 4 5 doğrudur. Daxili dənizlər yoldaşlar aid olduğu okeandan boğazlar vasitəsilə ayrılır. Məs Baltik dənizində də aid olduğu okeandan e, Skagerra, Kattegat kimi boğazlardan ayrılır. Burada doğru cavab 3 4 5-dir. Test 55. Xəritəçi məsasən kəşf edilmiş qaz ehtiyatlarının daha çox olduğu çöykəni müəyyən etmək bizdən tələb edilir. 8-ci sentensiyədə sizə bəllidir ki, kəşf edilən təbii qaz ehtiyatlarına görə Rusiya, Qətər, İran, Səudiyyə Ərəbistan, Ərəb Əmirlikləri, Abu Şəlcəzər, Venesuela İraq və Türkmenistan fərqlənir. Müzafiq olaraq 1 rəqəmi İran, 2 rəqəmi Rusiya, 6 rəqəmi Türkmenistandır. Doğru cavab 55-də 126. 56-da. Uzunluqları eyni olan A çayının meyli 0.5 metr bölünsün kilometr, B çayının meyli isə 5 metr bölünsün kilometrdir. A çayı hansı xüsusiyyətlərinə görə B çayından fərqlənə bilər? Burada bilməli olduğunuz məqam odur ki, meyllik 1-dən böyükdürsə biz buna dağ çayı deyirdik. Yox, əgər meyllik 1-dən e, kiçikdirsə, bu zaman biz buna düzənlə sayı deyəcəyik. Burda da məs bizdən a sayının artıq xüsiyyətləri deyir. a sayı mədli 0.5, bu isə 1-dən kiçik olduğuna görə düzənlə sayıdır. Yəni biz məs düzənlə sayı aid olan ifadələri seçəcəyik. Düzənlə sayıların nəqlət imkanları məhdiddir, doğrudur. Bu şəkildə dərə yaradır. Həmçinin, düzən çaylarda akkumulyasiya prosesi üstün olur. Yəni düzən çayları gətirdikləri çöküntüləri öz mənbərlərinin yaxın ərazilərdə çökdürərək delta gətirmə konsentrləri kimi reyle formula yaradır ki, bu da akkumulyativ reyle formulalardır. 135 56-da doğru cavabdır. 57-də doğru cavaba baxaq görək nədir? Uyğunluq testidir. Şimali Avropa, Cənub Avropa və Orta Avropa regionları. AES-lərdə istisnasız olan enerjiə görə dünyada qabaqcıl yer tutur. Orta Avropanın Fransa, İsveçrə, Belçika kimi e, təbii ehtiyatlarla zəif təmin edilən ölkələrdə enerji olan tələbat əsasən AES hesabına ödənilir. Burada qeyd edək 1 2 3. Deməli e, A gedir 3-ə. Əhalinin sıxlığı nisbətən aşağıdır. E, bu təbii ki, ekstremal şəraitlə əlaqədar olaraq daimi donmuş torpaq ərazidən üstün olması Şimali Avropanın şimal istiləri üçün səciyyədir. Deməli B gedir 1-ə. Hidroenerji və məşə ehtiyatları ilə zəngindir. O ifadə də həmçinin bilirsiniz ki, skandinavi dövlətləri üçün səciyyəvidir. 1-ə B cavabı oyun gəldi. Orta inkişaf səviyyəsində maliyyə inkişaf etmiş ölkələr vardı. Söhbət Portuqal, İspaniya kimi ə, dövlətlərdən gedir ki, bu da məhz Cənub Avropa üçün səciyyəvidir. D gəldi 2-yə. E-də sitrus meyvəçili və zeytunçuluqla Bildirsiniz ki, Cənubi Avropa subtropik aralıq tənziqinin vilayətidir və həmin iqlim vilayətində sitrus meyvəçili və zeytunçuluq yaxşın kökə vermişdir. Bu da Cənubi Avropa ikliminin xüsusiyyətidir. Zeytun yığımına görə dünyada İspaniya lideridir. Bunu yada saxlamaq lazımdır. 1-ə B, 2-yə D, 3-ə A doğru cavab belə olacaq. İndi isə seterusnya tapşırıqlarını həll edək. Yerin illik hərəkəti nəticəsində Eyni məntəqədə günəş şüaların düşmə bucağının dəyişməsi ilərində fərqli hava şəraitinin formalaşmasına səbəb olur. Bu da öz növbəsində ərazinin aqroqlimatiyyatları ilə təminatına, həmçinin kənd təsərrüfatı sahələrinin inkişafına təsir edir. Təqdim olunan qrafikdə 8-ci saat qörşənin orta meridyanda yerləşən B məntəqəsində günorta günəş şüalarının düşmə bucağı ilərində dəyişməsi əks olunmuşdur. Verilən məlumata əsasən B məntəqəsinin təbiətini və təsərrüfatını təhlil etmək mümkündür. Staziozdada verilən məntəqə üçün il ərzində günəşin düşmə bucağının izə çıxmışdır. Uyğun olaraq burada məs 21 mart tarixində günəşin düşmə bucağı 66.5 dərəcə, 22 iyun tarixində 47 dərəcə, daha sonra 23 sentyabrda yenidən 66.5 dərəcə, 22 dekabrda isə düşmə bucağı 90 dərəcə olmuşdur. Siz məs 22 dekabr tarixində günəşin düşmə bucağının 90 dərəcə olmasından bilməlisiniz ki, məntəqə bəs deyəcəksiniz ki, cənub tropikində yerləşir. E, bilirsiniz ki, 22 dekabrda günəş 23.5 cənub enində zenitdə olur. Beləliklə təyin etdik ki, verilən məntəqənin coğrafi eni 23.5 dərəcə cənub enliyidir. Bunu bildikdən sonra Verlan üstəsində tapşırıqlarını həll etməyə çalışaq. 58-ci təqdim edən tapşırıqda təqdim olunan məlumata əsasən B məntəqəsinin coğrafi koordinatlarını yerləşdiyi ərazinin R də formasını müəyyənin. Biz artıq coğrafi koordinatların bir hissəsini tapdıq, N-i təyin etmişik. Coğrafi uzunluğu təyin etmək üçün isə 8-ci saat quşağından istifadə edəcək. 8-ci saat quşağı şərkəm kürəsini əldədir. Şərkəm kürəsinin yerləşən saat quşağının ortamını tapmaq üçün Nə nədik? 15-ə vurub şərq uzunluğu yazırdıq. 8 vursun 15 bərabərdir 120 dərəcə şərq uzunluğu. Beləliklə, situasiyanın 1-ci cavabı belə olacaq. 23.5 dərəcə cənub enliyə, 120 dərəcə şərq uzunluğu. 58-də həmçinin 2-ciyə də yazacaqsınız ki, relya forması isə həmin coğrafi koordinatlar 120 şərq uzunluğu ilə 23.5 cənub enliyi qərbi Avstraliya yaylasına uyğun gələcək. Müvafiq olaraq doğru cavab 23.5 cənub enliyi 120 şərq uzunluğu ilə qərbi Avstraliya adası olacaq. 59-a baxaq. Təqdim olunan məlumata əsasən B bölgəsinin yerləşdiyi əraziyə aid olanları müəyyən edib yazın. Cavab qaldırında sizə 2 dənə sual təqdim edilmişdir. Birinci sual Məntəqənin hansı ölkədə yerləşməsi idi? İkinci sual isə ə, ərazidə hakim olan hava kitlərini yazmaq tələb edilirdi. Birinci sual doğru cavabı Avstraliya. İkincinin doğru cavabı isə deyəcəksiniz ki, bu ərazidə hakim olan hava kitləsi tropik hava kitlələri olacaq. 60. Təqdim olunan məlumat əsasən B məntəqəsinin yerləşdiyi ərazidə formalaşan təbiət zonalarının birinci Daha sonra isə burada inkişaf etdirilməsi üçün daha əlverişli təbiət şəraitinə malik kənd təsərrüfatı sahəsini müəyyən edin və fikrinizi əsaslandırıb yazın. Birinci yazmalısınız ki, təbiət zonaları baxımdan da tropik səhra təbiət zonasıdır, yəni səhra və yarım səhra təbiət zonasıdır. Əsaslandırdığınızda isə deyəcəksiniz ki, il boyunca enən hava kütlələri, yəni yüksək təzyiq sahəsinin mövcud olması və ərazinin quraq iqlim şəraiti və sahil boyundan keçən soyuq qərb Avstraliya cərəyanının təsiri olacaq. Daha sonra ikincidə yazıb ki, inkişaf etdirilməsi üçün daha əlverişli olan təbii şəraitin olduğu kənd təsərrüfat sahəsi. Belə iqlim şəraitində və təbii şəraiti nəzərə alsaq, deyəcəksiniz ki, qoyunçuluq inkişaf etdirmək mümkündür və qoyunçuluğun inkişaf etdirilməsinə səbəb olacaqsa sami kimi təbi yem ehtiyatlarının otlaq ölüşlərinin geniş yayılmasıdır. Yoldaşlar ümid edirəm ki, bu təqdim etdim izahlar sizlər üçün çox böyük fayda o verəcək və növbəti iştirak edəcəyiniz qəbul imtahanlarında sizi uğur aparacaq. Hər birinizə uğurlar. Növbəti video dərslərdə görüşərik. Özünüzə yaxşı baxın.